Tovuz rayonunun Bozalqanlı kəndində yol qəzası baş verib. Qəza zamanı 5 nəfər ağır xəsarət alıb. Doqquz yaşlı Nəbi Sultanoğlu namazlı idarə etdiyi avtomobillə qəza törədib. İdarə etmədən çıxan avtomobil dəmir daha sonra ağac dirəyə çırpılıb. Nəticədə maşın dərəyə aşıb. Sürücü 22 yaşlı Talif Valioğlu Aslanov, 23 yaşlı Murad Qoşqaroğlu Səmədov, 23 yaşlı Emin Nofəloğlu Əmraslanov, 23 yaşlı Səid Səfəroğlu Namazov xəsarət alıblar. Onlar təcili tibbi yardım maşını ilə Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Yaralılardan Murad Səmədovun vəziyyəti ağır olduğundan onu əməliyyat ediblər. Amma yenə də Murad Səmədovun həyatını xilas etmək mümkün olmayıb. O, həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Aparılan ilkin araşdırma zamanı məlum olub ki, ölən və xəsarət alanlar toy məclisindən gəlirmiş. Faktla bağlı araşdırma aparılır.